öncə təşəkkürümü bildirmək istəyirəm bu gözəl layihəniz üçün. Çünki artıq 3 həftə dalbadal biz çox möhtəşəm bir proyekt imza atdıq deyərdim. Çox möhtəşəm bir publika topladınız. Hamısı biri-birindən möhtəşəm, çox gözəl enerjili insanlar. Hamı maariflənməyə meyilli. Mövzularımız da o qədər aktual mövzular idi ki, mən düşünürəm ki, bugün cəmiyyətdə bu mövzular haqqında ətraflı danışmaq, məlumat vermək, maarifləndirmək çox önəmlidir ki, sağlam cəmiyyətimiz olsun, sağlam uşaqlar böyüdək, sağlam ailələr qurulsun. Belə ki, bizim mövzularımız burada, bizim mərkəzdə, progresiv psixologiyada çox gözəl mövzular edir ki, biri uşaq-valideyn münasibətindəki olan manipulyasiya, ondan başqa suicidal şantajla bağlı bizim mütəxəssislər, Gülgün xanım, Heyran xanım çox gözəl seminarlar keçdi və bugün də yekun bu seminar layihəmizi bağlamaq mənə qismət oldu. Necə deyərlər, finalı mən bağladım, düşünürəm çox gözəl təəssüratlarla hamı ayrıldır. Mənim özüm çox böyük gözəl müsbət enerji aldım və o publikanın buradan çıxarkən deməsi ki, özümüz üçün bugün çox şey öyrəndik, çox şeylər aşkarladıq. Mövzumuz kişi və qadın münasibətindəki manipulyasiya. Necə deyək, sağlam münasibət quraq. Necə deyək ki, kişilər və qadınlar bir yerdə, harmoniyada, sevgi içində böyüsünlər, sevgi içində uşaq böyütsünlər, ailələrini, necə deyim, gözəl münasibətdə qurub davam etdirsinlər. Düşünürəm ki, kifayət qədər bugünkü uzun müddətli bir saat çərçivəsində biz 2 saat nəzərdə tutmuşduq. Düzdür, uzun çəkdir, amma çox dəyərli keçdi. O hamının gözündəki müsbət enerji, o razılıq mənim üçün nəyə desə dəyər. Ona görə sizə çox-çox dərin təşəkkür edirəm, minnətdarım. Düşünürəm ki, bu sonuncu layihə deyil. Bundan sonra da hələ bir çox silsilə, bizim artıq daimi tamaşaçılar var ki, biz bu silsiləni davam etdirəcək, bir-birinə gözəl proyektlərimiz atacaq. Təşəkkür edirəm.